Beynəlxalq İdman Araşdırmalar Mərkəzi 21 yaşındakı futbolçulara ən çox şans verən klubların adlarını açıqlayıb. Birinci Qəbələdir. Bəlkə çoxları artıq inanmayacaq deməyim, çünki faktdan danışıram. Çox təcrübəli gələcək çoxlarına. İkinci Qarabağdır. Təsəvvür elə bizim Premier Liqada 21 yaşındakı futbolçulara ən çox şans verən ikinci komanda Qarabağdır. Dünən 3 limit oyuncusu oynayırdı. Ondan əvvəlki oyunda da 3 limit oyuncusu oynayırdı. Sumqayıtla bəli, ola bilər fikir vermirdi, amma dünən baxırıq artıq 3 limit oyuncusundan təbii ki İsmail özünü təsdiqləmiş futbolçudur. Hardan baxsam mənə görə hazır futbolçudur. Ümumiyyətlə artıq limit yox. Bəli, hansı komandaya bıraxsan əsas oyunçu kimi oynayacaq. Elvin Cəfərquliyev ötən mövsüm Sumqayıtda da öz bacarığını göstərmişdi və get-gedə artıq Qarabağda sol cinahda yaxşı pis özünü göstər və yeri gəlmişkən bu epizodda elə qol ötürməsini verən də Elvin Cəfərquliyev oldu. Və üçüncü qol ötürməsidir artıq. Bəli. Və diqqətləri üzərinə çəkən futbolçu Toral Bayramovdur. Duruşu, zərbələri, bir növ Ronaldo oxşayır, hətta şəhərdə olan, şəhərdə sən idin, nə səhvləməmsə, şəhərdə də dedin ki, elə cərimə zərbəsi vurarkən də Ronaldo duruşu göstərir, ola bilər zərbəsi. Zərbəsi Ronaldo'nun son vaxta vurduğu zərbələr kimi alındı. Salma atarmır zərbələr kimi. Təbii ki, müsbət tərəflərini müqayisə edirik. 19 yaşı var, faktiki olaraq ilk mövsümdə keçirir böyük futbolda, lakin ilk mövsümdə artıq qollarını da vurub, xeyli asist eləyib, milli komandada da meydana çıxıb. Milli komandaya cəlb olunub, orada meydana da çıxıb. Yəni, sanki illərdir futbol oynayır təəssüratı var. Və? O qədər də sərbəstdir, o qədər də rahatdır, o qədər də inamlıdır. Və əgər sən fikir verirsənsə, Jaime Romero'nu yox, israrla Qurban Qurbanov Toral Bayramı oynadır. Düzdür, indi biz deyə bilmərik gələn mövsüm limit nətər olar. Əgər ənənəvi limitlə davam eləsək, gələn mövsüm Qarabağın limit oyuncusu Toraldır. Mən dəyişmək ehtimalı varmı ki, məncə yoxdur ki, ümumiyyətlə, müzakirə bu dəqiqə olunmur heç. Bax, mən eşitdiyim qədəri ilə, yenə deyirəm, biraz... Sən eşitmirsən, sən nəsə var? Kularlarda gəzən söhbətlərdir. Belə bir müzakirələr var ki, bəlkə ümumiyyətlə legioner limitini dəyişmək mümkündürmü ya yox? İkinci məsələ var ki, bəlkə hansısa bir klub U21-in farm klubu kimi oynasın deyə, ya baza klubu kimi oynasın, limit yığışdırılsın, amma U21-in əsas futbolçulara şans alsın. Belə deyək də Ruslar Kostyak deyir də. Yəni ora əsas oyunçuların ora yığıb artıq bir komanda kimi oynasınlar ki, çıxılda özlərini rahat hiss eləsinlər. Yəni müəyyən müzakirələr var. Mən eşitdiyimə görə. Həqiqətən mi bu ən yuxarı səviyyədə müzakirə olunurmu, olunmurmu çətindir demək. Amma biz çoxdan da bu barədə danışırıq ki, yerli futbolçular biraz bu gənc futbolçular limitdən söhbət gedmir. Ümumiyyətlə limitlə bağlı rahatlayırlar. Xaricə yollanmaq istəmirlər. Ona görə bəlkə legioner limitini yığışdıraq. Misal üçün mən bir nümunə gətirim. Norveç futbolu haqqında ötən dəfə qısaca danışdım. Böyük bir layihə eləmişdilər və o layihənin bəhrəsində artıq görürlər. Deməli 2009-2010-cu ildən sonra başladılar islahatlara. Bir müddət başladılar legionerlərin limit qoymağa bizim kimi. Bilmirəm dəqiq format nə idi, amma limit tətbiq elədilər və çox qısa müddətdən sonra başa düşdülər ki, bu çıxış yolu deyil. Əgər səhv eləmirəmsə, 2 ildən sonra ümumiyyətlə limiti aradan götürdülər, açıq mübarizəyə bıraxdılar, kim güclüdür tap gətirib ayaqda qalacaq, kim zəifdirsə oynamasın, getsin divizyonda oynasın və ya getsin Nepal çempionatına, nə bilim, Qırğızistan çempionatına və s. Yəni, bu baxımdan belə müzakirələr var. Hətta ad çəkməyəcəm, bir yoldaşla danışanda mən də fikrimi dedim ki, qardaş, misal üçün mən Dərbənddə idim, xeyli sayda azərbaycanlı futbolçular var, Azərbaycan dilində danışırlar. Bunlara gəlin pasport verməyək, amma ən azından legioner kimi də görünməsinlər, çempionatda rahat oynaya bilsinlər. Hə, kim özünü doğruldar, kim milli səviyyəsində qalxar, pasport verək, milliyə cəlb eləyək və ya vaxt qoyaq, üçlü oynasınlar. Yerir kimi, olmadı daha sonradan çempionata izin verməyə. Bilmirəm, hansısa bir mexanizm fikirləşək, düşünək. Mən biləni, belə bir məsələ yuxarılarda müzakirə olunub. Ən azı bəlkə də fikir atıblar ortalığa, bəlkə reaksiya gəlməyib. Amma ümumən belə deyək də, əgər ənənəvi formatda davam eləsək, mövzudan uzaqlaşmayıb, deyim ki, Toral Bayramov 2001-ci təvəllüdüdür və gələn mövsüm limit kimi də kömək eləyə bilər Qarabağa. Və əgər fikir veririksə, ən azı İsmailın timsalında Qarabağ İsmail kimi oyunçunu yetişdirir və bugün limit deyil, konkret oyunçudur, hansı komandayı bıraxsan, aparıcı oyunçulardan biri olar. Və mən belə görürəm ki, əgər Toral bu templə davam eləsə, heç limit yox, konkret bir əsasiyyət oyunçusu kimi kömək eləyəcək Qarabağa.